Elmar müəllim, son səfərlə bağlı nə deyə bilərsiniz? Əlbəttə ki, güman edirəm, nə ilə bağlı? Ermənistanın Xarici İşlər Naziri ilə görüşdüm. Çox ətraflı fikir mübadiləsi apardıq. O da mənə dedi, mən də dedim, nə eləyirsən sözünü? Çox gözəl. Elmar müəllim, bəs Minsk qrupun həmsədrləri siz nə qərara gəldiniz? Əlbəttə ki, güman edirəm, Minsk qrupunun həmsədrləri ilə və həm üzvləri ilə belə bir qərar qəbul edək ki, şey yaradaq, o kompüterdə olur. Mışqa? Yox. Prosesor? Yox. Klaviatura? Yox. Monitor? ISOL, monitoring qrupu yaradaq.